olduğuna görə, yalançılar ölkəsinin yalançı dənizində bütün gəmilər və qayıqlar məşğul idi. Ona görə də uşaqlar çətinliklə yelkənli qayıq tapdılar. Uşaqlar dənizi yaxşıca dolaşdırdılar. Amma qayıtmaq istəyəndə böyük və qorxulu bir balıqla rastlaşdılar. Düzü əvvəlcə balığa yaxından baxmaq üçün qayığı ona yaxınlaşdırdılar. Elə bil bu balığın xoşuna gəlmədi. Balıq düz onlara səmt üzməyə başladı. Gah sağlarına, gah sollarına keçdi. Uşaqlar qayığın sürətini artırmaq üçün avar çəkənləri də işə saldılar. Qayığın sürəti çox deyildi. Nəhəng balıq asanlıqla onun ətrafında fırlana bilirdi. Uşaqlar çox qorxdular. Qorxularından qışqırmağa, kömək çağırmağa başladılar. Ən çox qışqıran da virus idi. O hətta Aysel'dən də bəh qışqırırdı. Sirus isə özünə elə göstərirdi ki, güya o qədər də qorxmur. Qorxmuyum, az qalıb indicə sahilə çatacağıq. Üstümüzə gəlir, necə qorxmayaq? Balıq ağzını geniş açanda isə uşaqlar başa düşdülər ki, bu adi balıq deyil, balina kimi bir şeydir. İş o yerə çatdı ki, artıq Sirus da qorxmağa və köməyə çağırmağa başladı. Kömək eləyin! Qayıq sahilin yaxınlığındaydı. Sahildə də çoxlu adam gəzişirdi. Onlar elə bil o boyda nəhəng balıq görmür, uşaqların səsini eşitmirdilər. Uşaqlar lap məhətər qalmışdılar. Səsləri aləmi götürdüyü halda elə bil gəzənlərin qulaqları kar idi. Onlar heç uşaqlar tərəfə də baxmırdılar. Ay cəmat, sizinlik! Bizə kömək eləyin! Aysel heç də sahildəkilərə qışqırsa da heç kəs onlara reaksiya vermədi. Qəribədir, belə şey olar, elə bir insan yox, daşdılar. Virus dəhşət içərisində qışqırdı. Yazıq canımız, ölürük. Bu adamlar da özlərini karlığa qoyublar, elə də zülüm olar. Sonuncu dəfə bircə Aysel'in səsi gəldi. Mən yaşamaq istəyirəm, uşaqlar, arxıya baxın, nəhəng balıq üstümüzə gəlir. Belə deyəndə, Sirus sanki bir anlığa özünə gəlib Aysel'in əlindən tutdu. Öz əlini də virusa uzadıb qışqırdı. Hələ deyirsən balıq üstümüzə gəlir, tez tut əlimizdən qayıdaq evə. Aysel də əlini virusa uzadıb dedi. Əlbəttə qayıdaq, tez elə, o bu saat bizi udacaq. Yox, bu mümkün deyil, su elektriki keçirir, biz sudan kompüterə girə bilmərik. Sirusun gözləri daha da bərəldi. Niyə bunu əvvəlcədən deməmişdin? Yenə mənəm günahkar. Bilmirsən ki, şu elektriki asanlıqla keçirir. Aysel bir anlığa qışqırmağını dayandırıb oğlanlara irad tutdu. Fizika qanunlarının müzakirəsi bura qalır. Sirus sakitləşmədi. Mikrobluğun tutmasın. Qız kimi qışqırmaqdansa bir şey elə. Başqa çıxış yolumuz yoxdur. Sən bir çalış gör, buradan bizi necə çıxara bilirsən? Biz cəhənnəm, axı Aysel buradadır. Bağışlayın məni dostlar. Sirus, mən sizi bura gətirmişəm, amma heç bir kömək eləyə bilmirəm. Baxmayaraq ki, sən məni dəfələrlə ölümdən qurtarmısan. Amma mən səni də, dostunu da ölümlə üz-üzə qoydum. Sirus özündən çıxdı. Dəlisən, bilmirsən nə danışırsan, qoca nənələr kimi yas açma. Yaxşıdır bu da Aysel'i kömək elə. Sirus! Ölmək istəmirəm, bizi evimizə qaytar. Aysel titrəyə-titrəyə yalvardı. Uşaqlar belə mübahisədə ikən nəhəng balıq ağzını elə böyük açdı ki, uşaqları da qayığı da çox asanlıqla utdu. Hə, utdu. Uşaqlar bir də ayıldılar ki, sahildədilər. Başların üstündə də onlara görə çoxlu adam toplaşıb. Yanlarında ağzını geniş açıb dayanmış nəhəng oyuncaq balığı görəndə hər şey Aysel ilə Sirusa aydın oldu. Sən demə, bu bir qurğu imiş. Yalançılar ölkəsində hər şey yalan olduğu kimi nəhəng balıq söhbəti də yalanmış. Qorxulu yalan. Virusun gülməyini də görəndə anladılar ki, o əvvəlcədən hər şeydən xəbərdar imiş. Axı, virus məktəbi bu ölkədə bitirmişdi. Elə ona görə də çətin məqamda dostları virusdan kömək istəyəndə "Bu mümkün deyil!" demişdi. Zarafat virusa çox acıq gəldi. Belə də zarafat olar, adamın ürəyini patladırlar ki, zarafat eləyirik. Virus qalxıb virusun üstünə cumdu. Onu tutub yaxşıcana çıxdı. Virus səhvini başa düşmək istəmədi. Zarafat!
azlar da başa düşmürsən. Ətrafdakılar isə onları ayırmaq əvəzinə bir az da qızışdırdılar. Başından vur, öz də bəhdən. Adını dost qoyub, amma düşməndir. Belə dost olar, səni ələ salıb. Səndir kompüter maskalı başı. Bu nə qəhər dalaşmaqdır, heç birinin burnu da qanamır. Uşaqlar, dayanın, dalaşmayın. Bircə Aysel belə deyirdi. Virus Sirusdan canını qurtarmaq üçün yalana əl attı. Məni yalanasan, sağalana qədər kompüter dünyasından çıxa bilməyəcəyik. Sirus Aysel'in xətirinə virusu buraxdı. Amma onların üçü də kefsiz-kefsiz evə qayıtdılar. Sirus sakitləşəndən sonra virusun dili açıldı. Demişəm, sənlə zarafat eləməyib, yenə alınmır. Aysel bu dəfə də virusun tərəfini saxladı. Görürsən, zarafat eləyib. Niyə onunla belə kobud danışırsan? Mənimlə zarafat eləsəydi, bağışlayardım. Görsəni necə qorxudub. Aysel'in əvəzinə virus cavab verdi. Sən Aysel'in adından danışma. Onun xətrinə dəysən, məni bağışlamaz. Mən vəziyyətin bu qədər ciddi şəkil alacağını bilsəydim, heç balıq oyunu əyləncəsinə qoşulmazdım. Bu bir əyləncəli oyundur. Burada hamı məni tanıyır. Həmişə məktəbdən qaçıb balıq oyununa gedərdik. Aysel virusun səhvini anlasa da, hara getdiklərini yaxşı başa düşürdü. Sirus, mənə görə keyfini pozma. Başa düşürəm ki, ora yalancılar ölkəsidir. Ona görə də yalanla bağlı olan hər şey baş verə bilər. Bununla sən də barışmalısan. Nənəmin bir gülməli sözü var. Deyir ki, bataqlığa girirsən, sonra da deyirsən, ayağın bulaşdı. Virusla Aysel nəhayət ki, Sirusa təsir elədilər. Sirusun keyfi yerinə gəldi. Dostlar keyflərini pozmayıb səyahətlərinə davam elədilər. Sirus, Virus, Aysel azad uşaqlar şəhərciyinə getdilər. Baxdılar ki, həmişə uşaqla dolu olan şəhərciydə bu dəfə nədənsə uşaq çox azdı. Öyrəndilər ki, hamı dənizə, sulaşma yarışına gedib. Onlar da katirə minib uşaqların yanına getdilər. Yenicə çatmışdılar ki, eşitdilər. Kim sulaşma yarışında iştirak eləmək istəyirsə, 2-2 kameralar otursun. Qaliblərə mükafat və hədiyələr veriləcək. Gəlin özümüzü sınayaq. Aysel təklif elədi. Əlbəttə, Sirus. Virus birdən dilləndi. Hərə qaçıb bir kameraya oturdu. Birazdan yarış başlandı. Uşaqlar hər kamerada 2-2 oturmuşdular. Yarışın şərtinə görə hərə öz kamerasından o birilərini sulamalıydı. Ən tez və ən çox islanan uduzur, oyunun sonuna quru qalan qalib çıxırdı. Sirus yenə də öz cədliyi və fərasəti ilə hamıda fərqləndi. Su kamerasındakı uşaqlarda yalnız Sirus və yanındakı uşaq biraz quru qalmışdı, qalanları tamam islanmışdı. Bu vaxt hamı gülüb şənlənsə də virus qaşqabağını tökmüşdü. Ağlında yalnız bir şey fırlanırdı. Sahilə qayıdan kimi hamı Sirusu alqışlayacaq. Virusa səmt heç baxan da olmayacaqdı. Sirusa hədiyələr verəcək, tərifləyəcəkdilər. Virus isə lazımsız birisi kimi heç yada da düşməyəcəkdi. Buna dözmək olmaz, deyə düşünüb yavaşca cibindən balaca bir vint açan çıxartdı. Kamerasını düz Sirusun kamerasına yaxınlaşdırıb vint açanla onu bir neçə yerdən deşdi. Kamera yerində yavaş-yavaş fırlanmağa başladı. Sulaşanlardan heç kəs başa düşmədi ki, kamera yerində niyə fırlanır. Sahilə çatmağa biraz qalmış, kamera boşaldı və Sirus da onunla bir kamerada olan oğlanda suya düşdülər. Hamı təşvişlə qışqırdı. Sən demə, nə Sirus üzə bilirdi, nə də yanındakı oğlan. Onların hər ikisi suya düşən kimi qışqırdılar. Mən üzə bilmirəm! Boğulurum! Kömək eləyin! Aysel qorxub qışqırdı. Boğulurlar! Onlara kömək elə, Virus! Mən özüm də yaxşı üzə bilmirəm! Nə eləyək? İndicə boğulacaqlar! Doğrudan da uşaqlar artıq suda görünməz olurdular ki, birdən sahildən xilas edicilər özlərini çatdırdı. Yaşca biraz böyük oğlanlar tez suya tullandılar. Birazdan o biri uşaqlar da köməyə gəldilər. Bədbəxt hadisə sovuşdu. Heç vaxt heç nədən qorxmayan Sirus bu dəfə əməlli başlı qorxmuşdu. Özünə gələnə qədər bir xeyli uzanalı qaldı. Bütün bədəni titriyirdi. Bir əlindən Aysel, o bir əlindən virus tutmuşdu. Aysel'in gözlərindən yaş tökülürdü.
Ekspertlər təyin elədi. Kamera qəsdən deşilib. Nə Sirius, nə də Aysel buna inanmadılar. Ola bilməz, bunu heç kəs eləməz. Virus danışmaq istəyir. Həyəcandan kompüter başı titriyir. Dili söz tutmurdu. Sirius qalxıb dostlarını qucaqladı. Çox sağ olun dostlarım. İnanmazdım məni bu qədər çox istəyirsiniz. Sakit ol Virus, hər şey ötüb keçdi. Biz yenə də bir yerdəyik. Sirius bilmirdi ki, bu vaxt Virusun ürəyinə nələr keçir. O bilmirdi ki, bütün bu xoşa gəlməz hadisələri törədən Virusdur. Virus çox peşman olsa da, qorxusundan səsini çıxartmır, bir söz deyə bilmirdi. Virus qorxdu ki, dostları bilsə ki, kameranı o deşib, ondan bir dəfəli üz döndərəcəklər. Bəlkə də bir daha onunla barışmazlar. Virus həmişəli dostsuz qala bilərdi. Bir tərəfdən də Sirusun və Aysirin inamsızlığı onu lap hiddətləndirdi. Qəribədir, siz heç nəyə inanmırsınız. Bəlkə elə kimsə kameranı paxıllıqdan deşib. Aysil dedi. Qəsdən onu heç kim deşməz. Niyə deşmir? O qədər paxıllar var ki, qalib olub hədiyəni özü almaq istəyib deşib. Sizi başa düşə bilmirəm. O qədər avam və sadəlövsünüz ki, heç kəsdən şübhələnmirsiniz. Sirius da Aysel deyənlə razılaşdı. Burada paxıllanmalı nə var ki? Oyundur da, sulaşma oyunu. İslansaq da, birazdan quruyacaq. Qalib olmaq, hədiyə almaq, məyər bütün bunlar azdır? Virus onları başa düşmürdü. Əlbəttə, mən qalib olsaydım, sevinərdim. Amma qalib olmaq üçün zəhmət çəkmək kifayətdir. Əziyyət çəkmək vacib deyil. Uşaqlar arasında təşkil olunan oyunların çoxu əyləndirir və öyrədir. Oyunlarda iştirak edirsən ki, nəsə öyrənəsən. Cəld olasan, oynamırsan ki, paxıllıq çəkib hisslənəsən. Virus pərt halda cavab verdi. Əlbəttə. Deyəsən, dostlarının oyun haqqında fikirləri virusun paxıllıq, kin, hirs, lovğalıq kimi hisslərinə qalib gəlmişdi. Sirusla Aysəlin heç ağıllarına belə gəlməzdi ki, kameranı virus deşə bilər. Virus ağlaya-ağlaya bunu boynuna alanda Sirius dəhşətə gəldi. Aysəlin əli ağzında qaldı. İstədi nəsə desin, dili söz tutmadı. Birdən virusun rəngi elə ağardı, elə ağardı, oldu kağız kimi ağappaq. O elədiyi pisliklərdən o qədər xəcalət çəkdi ki, elə peşman oldu ki, büzüşüb elə yazıq görkəm aldı ki, dostlarının ona lap yazığı gəldi. Biraz keçəndən sonra Sirius özünə gəlib, əlini virusun çiyninə qoyub onu sakitləşdirməyə çalışdı. Əsas odur ki, səhvini dərk eləyirsən. Mən səni bağışladım, narahat olma. Amma söz ver ki, bir də bundan sonra pisliyi eləməyəcəksən. Virus bağışlandığını görəndə xəcalətindən daha bərkdən ağladı. Nə deyirdilər, nə inirdilər, onu sakitləşdirə bilmirdilər. Birdən virusda dəyişiklik baş verməyə başladı. Göz yaşları ilə birgə virusun alnından çirkli tər damcıları axıb töküldü. Bütün bunlarla birgə onun canından bütün pisliklər, paxıllıqları çıxdı. Onda vicdan oyandı. Bundan sonra virusun kompüter başı dönüb yaraşıqlı bir oğlan başına çevrildi. Bütün bunlar Aysel ilə Sirius'un gözü qarşısında oldu. Aysel dəhşət içərisində soruşdu. Sənə nə oldu virus? Nə oldu? Virus Aysel'in və Sirius'un bərəlmiş gözlərini görəndə qorxudan ağlamağını da dayandırdı. Sirius qışqırdı. Virus, xəbərin var, insana çevrildin. Necə? Aysel əlini onun başına sürtüb dedi. Sən əsl yaraşıqlı bir oğlan oldun. Ola bilməz. Virus da əlini başına sürtəndə tez qaçıb həyəcanla güzgüyə baxdı. Özünü görəndə əvvəl duruxdu, inanmağı gəlmədi. Elə bildi, baş verənlər həqiqi həyatda yox, ya yuxuda, ya da kompüter dünyasında baş verir. Gördüklərinin həqiqət olub-olmadığını yoxlamaq üçün saçını dartdı. Yadına ilk dəfə yalançılar məktəbinə gedəndə mikrobların müdafiə mərkəzi sədrinin dedikləri düşdü. Oğlum virus, nəsihətlərimə qulaq as. Nə qədər dara düşsən də heç vaxt ağlama. Ağlasan,
Göz yaşınla birlikdə bütün hissiyatların, acgözlüyün, paxıllığın, yalancılığın, daşürəkliliyin məhv olacaq. Onun yerində səndə vicdan adlı bir his yaranacaq. Bu his hər dəfə pislik eləyəndə sənə əzab verəcək. Eşit sözlərimi, vicdanla yaşamaq çox çətindir. Ona görə özünü daim vicdanla qorumalı, uzaqlaşdırmalısan. Yoxsa insana çevriləcəksən, yəni bizim düşmənlərimizə oxşayacaqsan. Bu sözləri yadına salıb, virus sevincindən dodaqlarını güzgüyə yaxınlaşdırıb, özünün güzgüdə əksini maçıltı ilə öpdü. Sonra isə səsi gəldikcə qışqırdı. Uşaqlar uzun müddət yerlərində quruyub qaldılar. Özlərinə gələndə virus müəlliminin dediklərini dostlarına da danışdı. Nə yaxşı! Deyib, uşaqlar sevincə virusu qucaqlayıb təbrik elədilər. Sirus, virus və Əsel bundan sonra daha da mehriban oldular. Onlar daha heç vaxt bir-birlərinə küsmürdülər. Virus daha aldatmadı, paxıllıq eləmədi, acgöz olmadı, kinli qalmadı, yalan danışmadı, Ayseli qorxutmadı. Sevindiyindən dostlarını kompüter dünyasında bütün maraqlı yerlərə apardı. Bundan sonra dostlarının başına bir də pis hadisə gəlmədi. Sirus həm dərslərində, həm də şahmat yarışlarında daha fəal oldu. Bildiklərini virusa da öyrətməyə başladı. Bundan xəbər tutan mikrobların müdafiə mərkəzinin əməkdaşları Sirusun adını fəxri qonaqlar siyasından sildilər. Virusu xalq düşmanı elan eləyib, onun üçün ölüm hökmü çıxardılar. Virus bütün bu xəbərləri eşidib kədərlənmək əvəzinə çox sevindi. İndi o, asanlıqla yaxşını pisdən, yalanı doğrudan ayıra bilirdi. Virusun adını dəyişib varis qoydular. Adını çox xoşladı. Dostlar dedilər. Dostluğumuz əbədidir. Daha bundan sonra bizi heç nə ayırmaz. Gülzar nənənin Sirus və Virusun Maceraları adlı fantastik romanı bitsə də, Sirus, Varis və Aysel'in dostluğu əbədi oldu. Thank you.